Küçədə bayrağının sarasanlı Zahid Əsgərov adına tam orta məktəbinin vəziyyəti Federal Planı tərəfindən tikilib. 2000-ci ildə tikilib. Bilmirəm, indi yalan deyirəm. 2005-2005-də zaten təxmin edir. İndi dəqiqdən sonra tikilib. Bu da vəziyyət. Gör burada dərs deyirlər buna. Son var vəziyyət. Uşaqlar sölməsin də bax. Sölməsin də. Bu da son vəziyyət. Rütbə su Heydər Əliyev fondu tərəfindən tikilib. Mehriban Əliyev tikilib. İndi baxan yoxdur. Gör. Gör nə gündən. Son vəziyyət. Hələ o bir siniflərdə belədir. Gəl o bir sinif. O bir sinifə çıxaq. Gəl. Burada birinci, üçüncü sinif. Buna bax. Məktəbin. Məsələn, polnava. Son vəziyyət. Gör, uşağın ayaq oradan çıxıb bilə bilər. Şuna günə. Aa, bu niyə bu gündür? Bir bax, sonra bax.